Endirimə düşən evlərimizdən birincisi. Geniş həyəti var. Fundamenti beton karkas, cütdaşla inşa edilib. Kəmərlər atılıb, yerdən kürsülüdür. Tikintisinə, təmirinə söz ola bilməz. Sənəd kupça, qiymət 69 min manata təklif olunur. Onu da qeyd edim ki, 77 min manatdan endirim olunubdur. Buyurub ətraflı tanış olaq. Evin dəhlizi, ev ümumilikdə bir qonaq otağı, 2 yataq otağı, mətbəx, sanitar qovşağı dəhlizdən ibarətdir. Qonaq otağı, geniş qonaq otağı var. Pəncərəsi öz həyətinə baxır, kombi xətləri çəkilib, hazırdır. Dəhlizin, mətbəxin, sanitar qovşağının döşəməsi istipoldan ibarətdir. Mətbəxin də pəncərəsi öz həyətinə baxır. Evimizin tikintisinə, təmirinə söz ola bilməz. Pəncərələrin qarşısı tam açıqlıqdır. Yataq otağının biri ilə tanış olduq. Sanitar qovşağı və sonuncu yataq otağı.